Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. Qulağım qaşınır, qulağımın qaşıntısından duramıram deyənlər, diqqətli olun. Görün, sizə nə danışacağım. Öncə bu göbələkdir. Və göbələklər çox çeşiddə olduğu üçün, fərqli çeşiddə olduğu üçün ona görə gec sağalır və insanı narahat edir, bütün necə deyirlər, psixologiyasını pozur. Deyim ki, dostlar, birinci növbədə antibiotikdən az istifadə edin. İkinci növbədə antibiotikdən 5 gün istifadə edirsinizsə, bir gün göbələk əleyhinə içməyin, 3 gün göbələk əleyhinə için. Və yaxud da 10 gün antibiotikdən istifadə edirsinizsə, 5 gün göbələk əleyhinə için. Bəzən aptekdə gedib göbələk əleyhinə için bir dənə tabletka verir və salam. Bu belə deyil. Ona görə daha sonra kimin istər qulağında, istər harasında, ayağında qaşınması, göbələyi varsa, yaxud vaginal qaşınma varsa, mütləq ki, acılı, duzlu, kəskin şirniyyatlı, unlu məhsullara diqqət edəcəksiniz. Birinci, hər şey ağzımızın içindən başlayır. Birinci, qidalarımıza diqqət edəcək. İkinci, suyu bol içəcək, bol içəcək. 1 kilo çəkinizə 30 milli su içəcəksiniz. Bax, bunu unutmayın. 70 kilosunuzsa onu vurun 30-a. Daha sonra sizə deyim, qulağınızda göbələk var. Qaşıntısından sizi narahat edir. Öncə qulaq çöpünü götürürsünüz əlinizə. Qulağınızı qurcalayıb onun qulaq kirini təmizləyirsiniz. Təbii alma sirkəsi və yaxud da təbii üzüm sirkəsi. Hə, desəniz ki, Tahirə xanım, o marketdə satılan üzüm sirkəsindən olarmı? Alma sirkəsindən varmı, marketdən almışam, onlardan olarmı? Onlardan olmaz. Çünki onlar sintetik tərkiblidir. Bütün marketdəki məhsullar kimi qoxusu, filanı sirkə qoxusu gələ bilər. Amma sintetik tərkiblidir. Yəni, onu təhlükə salıb qulağınıza vurmayın. Deməli, evdə hazırlanan doğal sirkəyə qulaq çöpünü batırırsınız və qulağınızı dərinə qədər salmayın. Elə ortadan, yəni qulağa dərinə salmaq lazım deyil, beynə salmaq lazım deyil. Elə bu qaşınan yeri qulaq sirkəli suya batırıb qulağınızı belə sürtməyiniz bəsdir. Bir həftə boyunca səhər, axşam. Necə dedim? Bir həftə boyunca səhər və axşam. Anlaşıldı mı? Oldu mu? Əla. Oldusa çox gözəl. Deməli, bir həftədən sonra qulağınızı nə ilə yuyacaqsınız? Aynı bahar. Nə? Azərbaycan dilində gülümbahar bitkisidir. Çox güclü bitkidir, çox güclü. O bitkini 2 çay qaşığı götürürsünüz, bir stəkanda dəmləyirsiniz və yaxud da balaca bir çaynikiniz varsa çaynikdə dəmləyirsiniz. Suyu ilınanda onu süzürsünüz. Tənzifdən, ya ələləyindən, hardan süzürsüz, süzün. Süzürsüz, süzdükdən sonra həmin o ucu pambıqlı olan qulaq çöpünü həmin dəmləməyə batırıb, yenə də qulağınıza sürtürsüz, yəni qulağınızı yuyursuz. Dərinə yox, yenə də deyirəm, dərinə yox. Yalnız qulağın qaşınan yerinə sürtürsüz. Yaxşı mı? Zatən o dərinə də axacaq. Amma yəni siz qulaq çöpünlə dərinə vurmayın. Bax, bu qədər çox gözəl effektini də görəcəksiniz. Və bir də türkülər ona yulaf çöpü deyirlər. Yulaf çöpü. Yulaf çöpünün də dəmləməsi mükəmməldir. Onu da dəmləyib qulağınızı təmizləyə bilərsiniz. Ondan sonra da oturun mənə dua eləyin. Yəni, nəyə görə deyirəm dua eləyin? Çünki o qulaq qaşınması, o qulaqdaki mantar, o qulaqdaki göbələk adamın sinirini məhv eləyir. Ona görə də bilirəm ki, yəni deyəcəksiniz ki, ay Allah, nə yaxşı canım rahatçılığa çıxdı. Mən də sizə bu anda deyirəm ki, oturun mənə dua eləyin. Çox sağ olun, hər birinizə təşəkkür edirəm. Əgər sizin də belə bir
reseptdən istifadə etmisinizsə və yaxud da bildiyiniz bir, paylaşdığınız bir resept varsa, lütfən mənimlə paylaşın. İnşallah ki, mənim də xoşuma gələrsə, mən də onun videosunu da hazırlayaram və yaxud da görsəm, bəzən kommentləri, şərhləri görmürəm, üzrlü sayın, çox iş olur deyə. Ona görə görmürəm, əgər görərəmsə, mən də götürüb paylaşaram. Hələlik, salamat qalın. Yox, əgər bilmirsinizsə, o zaman bu videonu götürün, bütün qohumlarınıza paylaşın. Statusunuza, WhatsApp statuslarınıza paylaşın. Hələlik, sağ olun, salamat qalın.